Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində mərkəzi yola yaxın, həyətə rahat bir maşın girən 3 otaqlı ev satılır. Hazırda evin həyətindəyik. Gördüyünüz kimi dəmir darvazası var. 4 daş hündürlüyündə tikilib. Kombi qoyması yeri var. Su krantı qoyulub. Həyət daşla döşənib. Biz daxil oluruq evin içərisinə. Bura dəhlizədir. Bu bir otaqdır. Yəni evə işıq düşür. Bu ikinci otaqdır. Döşəməsi laminatdır, kombi yerləri var. Bu mətbəxidir. Bu üçüncü otaqdır. Bu da sanitar qovşağıdır. Evin qiyməti 58 min manatdır. Sənəd bələdiyyənin qiymətinə kağızıdır. Diqqətinizə görə çox diqqətinizə çox sağ olun. Kanala abunə olmağı unutmayın.